Azərbaycan Respublikasının Ailə Məcəlləsində edilmiş son dəyişiklik qüvvəyə minib. Ailə Məcəlləsinin 164.1-ci maddəsində təqdim edildikdə sözləri əsasında sözü ilə əvəz edilib və həmin maddəyə aşağıdakı məzmunda ikinci cümlə əlavə edilib. Bu sənədlər üzrə məlumatların elektron informasiya sistemlərindən əldə edilməsi mümkün olduğu hallarda həmin sənədlər şəxslərdən tələb olunmur. Qeyd edək ki, 164-cü maddə vətəndaşlıq vəziyyəti aktlarının qeyd olunması barədədir. Dəyişikliyin qüvvəyə minməsi ilə əhalinin vətəndaşlıq vəziyyəti ilə bağlı qeydiyyatı və ya arayış alınması zamanı elektron informasiya sistemində əldə edilməsi mümkün olan əlavə sənədləri təqdim etməsinə ehtiyac qalmayacaq.